Çin xalq tibabəti COVID-19-un müalicəsində effekt verib. Bir qazet publikası istinad edən xəbər verir ki, bunu Çin dövlət administrasiyasının ənənəvi Çin tibb partiyası komitetinin rəhbəri Yu Yanhun deyib. Onun sözlərinə görə, ilk növbədə iki dərman xüsusi ilə effektiv olub. Onlar 13 çiçək və otdan hazırlanmış həmin preparatlar hərarəti və öskürəyi azaldır. Sətəlcəmin aradan qalxmasına kömək edir. Onlardan əsasən yüngül simptomları olan xəstələrin müalicəsində istifadə edilib. Dərmanlar İtaliyalı həkimlər tərəfindən tanınıb. 100 min paket həb Koronavirusla mübarizə üçün İtaliyaya göndərilib. Daha 100 mini yaxın vaxtlarda göndəriləcək. Ağır xəstələrə isə 5 bitkidən hazırlanan iynədən ibarət müalicə üsulu tətbiq edilib. Həmin vasitə sepsis və yüksək temperaturda həddindən artıq qan laxtalanmasının qarşısını alır və iltihab əleyhinə təsir göstərir. Çində koronavirus pnemoniyası olan xəstələrin 91,5 faizi Çin tibbəvəti vasitəsilə müalicə edilib. Onların 90%-nda müsbət nəticə qeydə alınıb.